Azərbaycan tərəfi Qafan yorusu yolu ilə bağlı ermənilərlə danışıqlardan imtina edib. Unikalor xəbər verir ki, siyasi şərhçi Asif Nərmanlı məsələ ilə bağlı açıqlama verərkən bildirib. Mətbuatda yayılan məlumatlara görə Azərbaycan tərəfi danışıqlarda Rus sülh məramlılarının komandanlığının da iştirakını tələb edib. Lakin Rüstəm Muradov da hal-hazırda məzuniyyətdədir. Rusiya sülh məramlıları ermənilərə söz veriblər ki, yol açılacaq. Lakin ermənilərin alternativ yoldan istifadə etmək üçün hərəkətə keçməsi istəklərinə hələ ki nail olmadığını göstərir. Əsas hissəsi torpaq olan alternativ yola yük maşınlarını salıblar. Əgər yük maşını keçə bilsə, digər maşınlar da bu istiqamətdə yönləndiriləcək. Alternativ yolun tam istifadə verilməsi ilin sonundan tez mümkün deyil. Yolun açılacağı istisna deyil. Prezident İlham Əliyev də Azərbaycan ərazisinə düşən yoldan istifadə imkan yaratmağımızı əməkdaşlıqda maraqlı olduğumuzun nümunəsi kimi göstərmişdi. Azərbaycan bir gedişlə Ermənistan üzərindəki təsir imkanlarını göstərmiş oldu. İrəvan Bakının tələblərini yerinə yetirməsə, çətinlik yaşamaqdan davam edəcək.